Mircəlal həkim, çox vaxt xüsusilə böyrək çatışmazlığı olan şəxslərinə bağlı sualları ünvanlayırlar tamaşaçılarımızda. Məncə bunu bir daha aydın izah eləyək. Yəni belə bir problemi olan şəxslər peyvənd oluna bilərlər və o 4 peyvənd məsələsi ki var, bəli. Hansı biz hansına istifadə eləyə bilərik, edə bilmərik? Bu da sualları yaradır. Orqan köçürülməsi olmuş və yaxud da ki orqan çatışmazlığı əziyyət çəkən xəstələrdə bizim şəxsi təcrübəmiz Sinovac peyvəndi üzərində biz şəxsi təcrübəmizi gördük. Yəni hər hansı bir problem olmadığını gördük. Amma dünyada yayınlanan məqalələrdə, aparılan elmi çalışmalarda hal-hazırda Azərbaycan Respublikasında istifadə olunan Pfizer-BioNTech peyvəndində geniş şəkildə istifadəsinə dair məqaləri biz görürük. Məsələn, böyrək çatışmazlığını siz soruşduğunuz zaman böyrək transplantasiyası olmuş xəstələr üzərində Amerika Birləşmiş Ştatlarında John Wood Medical Center-da aparılan bir araşdırma onu göstərdi ki, bu peyvəndin nəticəsində və yaxud da peyvənd vurulmayan xəstələr qarşılaşdırılmışdır. Xüsusilə gənc xəstələrdə, hansı ki müzakirə obyektlərindən biri odur ki, güya gənclər bu xəstəliyə az yoluxur, gənclər daha az fəsadlaşır. Amma böyrək köçürülmüş 21 yaşından altında, yəni 21 yaşdan gənc olan böyrək köçürülmüş xəstələr üzərində çalışma aparılıb. Bu çalışma nəticəsi ondan əmələ gəlib ki, xəstələrin 40%-i xəstəxanaya yatışa ehtiyac olub. Hansı ki bu 40% xəstələrdən, yəni böyrək köçürülmüş xəstələrdən 33% reanimasiya şöbəsinə və süni tənəffüs aparatına qoşulmuş olan xəstələr olub. Belə ki burdan belə bir nəticə çıxır ki, orqan köçürülmüş xəstələr hər nə qədər özlərini güvənli şəraitdə yaşasalar da, saxlasalar da, bu virusa, yəni COVID virusuna yoluxma ehtimalları yüksəkdir. Çünki bunlar yanaşı olaraq orqan rədd olunmaması üçün xüsusi dərman preparatları, yəni immunsupresiv dərman preparatları qəbul edirlər. Bu dərman preparatlarının təsiri altında orqanizmin immuniteti aşağı düşmüş vəziyyətdə olur. Bunlar COVID virusuna nisbətən açıq olmuş olurlar. Və ona görə də bu xəstələrə mütləq bir şəkildə peyvənd vurulmalarını biz tövsiyə edirik. Təbii ki, bu xəstələrin, orqan köçürmüş insanların öz seçim azadlığıdır. Yəni, ölkəmizdə də buna bir məcburiyyət yoxdur. Amma ciddi şəkildə tövsiyə edirik ki, peyvənd vurulsun. Digər tərəfdən, qaraciyər transplantasiya olmuş xəstələr üzərində də peyvəndlər, COVID xəstəliyi virusu və yaxud da ki, peyvənddən sonra vurulan, vurulmayan xəstələr üzərində çalışma aparılır. Məsələn, ən geniş yayılan yayınlardan İsrail qrupunda, qrupun elədiyi çalışmadır. Hı-hı. Bunlarda Hadassah Medical University, Swarovski Medical University-nin apardığı, Medical School-un apardığı çalışmalar var. Bunların hər biri 90 və yaxud da ki, digər isə 80 qaraciyər transplantasiya olmuş xəstələr üzərində çalışma aparıblar və nəticələr ona gətirib ki, peyvənd vurulmuş xəstələrdə 95% hallarda COVID virusuna yoluxmadan xəstələri qoruyur. Hətta belə bir nəticədə gəliblər və tövsiyə xarakterli belə bir yazı da yayınladılar bu elmi məqalələrdə, konferanslarda da bunu biz gördük, webinarlarda. Məsələ burasındadır ki, artıq üçüncü doza müzakirəsi gedir bütün dünyada. Yəni, booster dozanın müzakirəsi gedir. Bəzi məlumatlara görə, 2 peyvənddən sonraki ilk 3 ayda və yaxud da ki 6 aydan sonra peyvənd vurulsun tövsiyə edirlərsə, İsrail qrupu orqan köçürmüş xəstələrdə, xüsusilə qaraciyər köçürmüş xəstələrdə booster dozanın normal tövsiyə elinən müddətdən daha tezdə vurulmasını məsləhət xarakterli bir yazılar da var. Yəni bunu göstərir ki, orqan köçürmüş xəstələr xüsusi risk qrupunda olduqlarına görə peyvənd vurulmaları tövsiyə olunur.